Missiya iştirakçıları Anar Qarayev, Orxan Nəbiyev, Elvin Nüsrətoğlu və Vüqar Qarayev ümumilikdə 4 hədəfi tapmaq üçün 22 kilometr məsafəni qət etməlidir. Final nöqtəsi Şəmkir rayon ərazisində yerləşən Amının köhnə Gəncə türməsi kimi tanıdığı xarabalıqdır. Hədəfdə aşkar edilmiş şifrələr notbuka daxil edilməsə, məlumatları əldə etmək olmayacaq. İkinci hədəfdən sonra artıq 2 şifrə əldə edilmişdi. İştirakçıları isə 6530 metr məsafədə və 113 dərəcədə yerləşən çox çətin 3-cü hədəf gözləyir. Tapmanı tapdıq, amma axtardığımız şeyi xulum tapdıq. İkinci hədəfdə tapdıq və budur. Əla, gəl! Artıq bunlar bizimdir! Bilirəm ki, siz aslanlar oradakı çoban itlərindən qorxursunuz. Qətiyyən, qətiyyən. Yaxdı. Qətiyyən. Hər şey salam, əl olacaq. Xeyli var. Düşmən qərargahında yerləşən notbukun parolunu tapın və məxfi məlumatların əldə edilməsini təmin edin. Missiya başlayır. Səhər açılır və iştirakçılar 3-cü hədəfə doğru irəliyirlər. Gördüyümüz kimi, iştirakçılar hələ bir yerdə irəliləməyə üstünlük verirlər. Şübhəsiz ki, onlar bu qərara dünənki gecədən sonra gəldilər. Uşaqlar, bəlkə əyləşək buralarda. Kollardan ehtiyatlı olun uşaqlar. Hacı, mən sizə bu başdan deyirəm, mənə arxamda gəlməyin. Həm Anarın, həm mənim arxamda gəlməyin. Hacı, yalnız Anar gələ bilər, Anarın arxası sən gələ bilərsin. Amma mən xayiş edirəm ki, nə Anar nə də sən, nə Vüqar nə də mənim arxamda gəlməyin. Sadə olaraq qarabar gedirik, birimizə yol gedirik. Səmtə geçsin, biz öz yolumuzu gedirik. Biz öz yolumuzu gedəcəyik, inşallah da ki... Mən siz gedən yola yalnız belə bir şey arzula bilərəm ki, orada sizi çaxqalar və yaxud ki, bilməm nələr gözləyə bilər. Yəni, bizi inşallah gedib çatarıq ora, final da başa vurarıq orada. Mən inanıram ya, bizim həm fiziki cəhətimizə, həm də düşüncəmizə. Yəni, mən biləm ki, o fiziki cəhət düşüncə bizdə sizdən yüksəkdir. Mən də deyim ki, bizdə həm zeyni cəhətdən, həm də fiziki cəhətdən çox istəyirik. Xeyr, xeyr. Bizim komandamız çox güclüdür, həddindən artıq. Özə bizdə bir şey var, yəni ikimiz öz fikirlərimizi cəm olaraq bir yerə gətiririk və sonda bir qərar çıxarırıq. Elə buradan görsən, siz dinləyə-dinləyə həmişə gəlib səhv çıxmısınız və biz bir-birimizi başa düşə-düşə. Mən deyim ki, Orxan, mən deyim ki, sən yeri gələcək, bax bunu burada söyləyirəm, Anar da arxada qoyub gedəcəksən. Anara arxada qoyub gedə bilərəm. Çünki mən dəfələrlə izləmişəm. Ən azından mən Vüqarla ayrı-ayrı düşəndə Vüqar mənə axtarır, mən Vüqar axtarmışam. Anar özü də bilir ki, biz əvvəlcədən danışmışıq ki, mən səni arxada qoydum, qabaq getdim və yaxud ki, biz planla işləyirik. Sizin kimi yəni ki, elə... Biz də planla şəkil işləyirik, Vüqar özü də bilir. Hansı hədəfə doğru getmişiksə, mən də yenə deyirəm, qaçmaqda bir balaca təncələfə... Zəifsin ya, bunu boynunuza alın. Qəti şəkildə, yəni bu şəkildə, əgər həkimin icazəsi olmadan mən bura gəlmişəmsə və sonuncu ödülə doğru adımlayıramsa, bu mən böyük uğurumda və mübariz insanım. O, elə sən özün üçün uğur ola bilər, Elvin. Amma qaldı... Çox xaric eləm, mən səni dinlədim sonraca, sən əməni dinləməsəm. Və biz Vüqarla məsləhətləşəndə, Vüqar deyirəm, sən qaç, mən yavaş-yavaş arxandan gəlirəm, sonra sən yorulanda, mən başlayam qaçmağa. Sonra sən nəfəsini dərirsən,
Sonra sən gəlsin mənə arxamca, mən nəfəs alıram. Biz planlı şəkildə gedirik. Şükürlər də olsun. Çox yaxşı. Elə o taktikanı siz bizdən götürmüsünüz mənə fikrimcə. O taktikanı siz bizdən götürmüsünüz. Yox, öz udmaq yox. Sadəcə və sadəcə biz səhhətimizin də qeydinə qalırıq və mən istəmirəm ki, vüqar maşınlansa bir hadisə gəlsin. Mən qabağa tullanım gedim. O ödül, o ödül mənim üçün maraqlı ola bilər. Amma yox, mən şəxsən hal-hazırda səhhətim barəsində heç düşünmürəm. Yalnız fikrimdə biz qalibiyyət üçün gəlmişik. Biz də məğlubiyyət. Biz hal-hazırda səhhətimizi düşünmürük. Yəni burada yalnız bir qalibiyyəti biz əldə etmək üçün. Elə siz düşünə-düşünə onsuz demiş arxada qalmısınız. Mən demişdim biləm siz arxada qalasınız inşallah Allah köməyi ilə. Biz finala çıxanda siz oradan əliləyəcəyik belə arxada. Amma əsas odur ki məqsədimizə doğru irəliləyək və qazanaq. Əslində oyundur. Oyunda udmaq da olar, uduzmaq da olar, həyatda uduzmayaq. İnşallah da ki uduzmarıq. Şükürlər olsun ki bu yaşımıza can çox şeylər həyatda əldə etmişik. Bax bu şeyləri də uduzmayaq. Əsas odur ki son sözünü də bax burada deyim. Əsas odur ki qalib olsaq belə düzgün şəkildə qalib olaq. Düz problem yoxdur. Cığallıqla, söz söhbətlə, afyorluqla, afrikliklə. Bax istəməzdim bunu. Hazırda aşağı doğru yönəlmişik və söyləyim ki, bayaq biz bunu qeyd edirik ki, görürsünüz, komandamız bizim arxamızda gəlir. Bir az öncə söylədik ki, biz bu səmtə doğru gedəcəyik. Onlar dedilər ki, yox, biz başqa səmtə gedəcəyik. Biz hətta sözləşdik ki, bizim arxamızda gəlmirsiniz. Onlar da hətta biz. Bizim arxamızda gəlmirsiniz, amma şükürlər olsun, biz qabaqdılar siz bizim arxamızda. Amma artıq görsənir ki, iştirakçıların əsəbləri tarıma çəkilib. Onlar çox yorulublar. Hə, yorulmuşam mən. Gedəmirəm bucaq. Aynadır, gedəmirəm. Heç gedəmirəm. Ayaqlarım yetmir axı. Yorulmuşam axı. Başa düşmürsən, ey? Rəqib komanda, biz yorulmuruq. Belə falan. Amma mən söyləmirəm. Gör neçə kilometr yol gəlmişik bucaq. Ham yoruluq. Biz amma helikopterlə gəlmişik bura. Elvin, biz büyünlərimiz zirvəyə qalxırıqsa, siz də bizim arxamızca ora qalxmayıb, qıraqdan baxın. Bir dəqiqə, sən düzgün sözünün dısını bilmirsən, heç olmasın danışmırlar. Düzgün sözün niyə dısını bilmirəm ki? Bilmirsən də, bilsən. Ha, o sən eləcə. Mən qoy düzgün sözün dısını bilməyim, amma sən hər şeyi bilirsən, elə görsən də qıraqdan, yəni ki, sizin hansı zirvəyə doğru getməyinizdən görsənir. Qo danışsınlar. Siz elə düzgün əməlli başlı kompasdan istifadə edə bilmirsiniz. Sizdən öyrəndiniz kompas idarə eləməyi. Ən azından binokulu bizə baxaraq öyrəndiniz. Hansı dərəcəni necə tapmaq lazımdır? Elvin, o sənə öz şəxsi düşüncəndir. Yəni, mən ona çox da belə qarışmaq istəmirəm. Amma mən haradasa görəm, siz düzgün oyun göstərmirsiniz, yəni düzgün hər şey eləmirsiniz. Amma oyundur, real həyatda yəni belə olmaq lazım deyil. Çalış, yəni olduğun kimi ol. Qızıqlamaq söhbəti... Yox, amma adama təsir edir axı. Mən getdiyim təpədə, qalxıramsa, oradan dayanıb, axtarıramsa, görəm o təpə deyil, səhv gəlmişəmsə, elmincə o təpəyə qalxmırlar, ucu qıraqdan bizə baxırlar, görürlər ki, biz o təpəyə səhv gəlmişik. Onlar gəlmirlər. Ona görə bu gün içində mən yorulmuşam. Elvin və Vüqar qalxan təpələri, heç biriniz qalxan. Bizdə hal-hazırda... Bizdə hal-hazırda susuzluqdur. Biz gördüyümüz kimi, yox, olduğumuz kimi görünənləri. Amma sizə tam fərqlidir. Mən düzünə danışıram, Vüqar. Mən düzünə danışıram, mən bilirəm, mən danışıq qoca etmək lazım deyil. Öz ayranda tuşlamaz. Mən deyim ki, heç kim mən danışıqmaya qarşı yana heç bir şey bilirəm. Öz səhvimizi bu oyuncaq alıb geyirəm. Mən sizə deyirəm ki, mənim oyunum, Mən bilirəm nətə oynayıram. Siz amma haradasa, yenə deyirəm, düzgün oyun göstərmirsiniz. Və budur, iştirakçılar yenə də ayrı-ayrı yollara üst tuturlar və hədəf axtarışı üçün irəliləyirlər. Orxan çox özünə məxsus tərzdə arxadan daş atmaqla rəqiblərinə uğur arzuluyor. Bayaqları da biz elə monitordan izlədik, uşaqların arasında bir balaca çaxnaşma düşdü, amma mənə elə gəlir bu da gözlənilən hal idi. Çünki yarış başlamamışdan qabaq biz bildirmişdik ki, gecəni belə bir düzənlikdə, belə meşənin sıxlığında, bəzən də onlar elə düzənliyə də düşürdülər. Bu soyuqda gecəni səhərləmək və bütün əsəblər tarıma çəkir və tarıma çəkilən əsəb əlbəttə ki, gec-tez partlayır və çaxnaşmaya səbəb olur. Xırda bir söhbətdən bayaq da biz burada izlədik. Çaxnaşma oldu. Yəni şükür Allaha ki, hər şey qaydasındadır, yoluna düşdü. Mənə görə bu gözlənilən bir hal idi. Çünki gecəni səhərəcən onlar burada meşədə
keçirdiler o soyuqda? Hansı zülümləri çəkdilər? Siz yəqin ki artıq bunu təsəvvür edirsiniz və eyni zamanda da görüntüləri də görürsünüz. Çox da oradan da çətindir. Mən elə biz özümüz də Xəzər bəylə bir yerdə elə bax burada gecələdik. Çünki bizim gedib hardasa kənarda bir isti yerdə gecələməyə haqqımız var idi. Amma bu mənə elə gəlir biraz ədalətsizlik olardı. Çünki onlar orada əziyyət çəkirlər. Biz isə burada istirahət edirik. Bu biraz düzgün olmazdı. Yəni biz də eyni əziyyəti onlarla bərabər çəkdik. Amma bir şeyi etiraf eləməyimiz lazımdır ki, bu qədər belə götürək, bu yarış başlamışdan naşlı idilər. Amma bu cür naşlılığa baxmayaraq, öhdəsindən doğrudan da uğurla gəlirlər. Sizin fikriniz? Mənim fikrimcə bu, bunların arasındakı çəkmələr normal qarşılayıram. Çünki artıq 2 gündür bunlar əziyyət çəkirlər. İradəsi zəif olanlar özünü bir üzə verir. Yəni yarışı davam etdirmək istəməyən iştirakçılarımız var. Tamaşaçılarımız göz qabağında hamısını gördülər. Mən deməzdim biz onlara qədər əziyyət çəkirik. Çünki biz dayanmışıq, bu düzdür. Təbiətin bu şıltalığı, soyuluğu, axşam şaxtası bir yana qalsın. Amma onlar daim hərəkətlərdə, enişdə, yoxuşda daha çox enerji sərf edirlər, yorulurlar. Dünənkinə də nisbətən həqiqətən bu gün daha maraqlıdır. Çünki artıq təbiətə müəyyən qədər adaptasiyonlular, alışıblar. Həm də istiqaməti tutmağı mənimsədilər. Hədəfini demək olar ki, ikisini aşırı eləmişik, eləyiblər daha doğrusu. Növbəti hədəflərə satma bunlar üçün daha asan olmalıdır mənim fikrimə görə. Amma bir şey var idi ki, biz yarışdan qabaq bildirmişdik ki, favoritləri, hərəmizin öz bir favoriti var idi, favoritləri qeyd eləmişdik. Amma bir şey də orada biz vurğuladıq ki, məsəl üçün götürsək Elvini biz favorit kimi bizlərə də görmürdük. Nəyə görə? Çünki Elvin fiziki cəhətdən biz onu nisbətən başqalarına nisbətən zəif gördük, amma Elvin özünü ən aktivlərdən biri kimi göstərdi. Psixoloji cəhətdən çox güclü olduğunu sübut elədi və hal-hazırda ən aktiv iştirakçılardan birinə çevrilib. Monitorda görürük, bəlkə də ən aktiv bu saat hal-hazırda elə Elvin özüdür. Yükümüz bizə imkan vermir hələ. Yox. Ha, bunu. Fikirləşək. Bəlkə gizlədək istəyirsən. Elvin və Vüqar çox güclə irəliləməyə tab gətirə bilmir və hiləyə əl atırlar. Onlar yüklərin bir hissəsini və hətta isti və ağır üst geyimlərini gizlədərək yollarına davam eləyirlər. Gəl, bu yol. Elvin getdik. Solun. Elvinlə Vüqar deyəsən artıq onlara verilən istiqamətlə yox, 6-cı hissə irəliləyirlər. Bu təpə mənim əraqlı gəlir, onlara da gəl. Buradan keçək, qoyaq bura. Və bu hal şübhəsiz ki, iştirakçıları daha da yorur. Çünki onlar hədəfin dəqiq yerini müəyyənləşdirib bir istiqamətdə irəliləmək əvəzinə hər təpə və dağı aşaraq fiziki güclərini tükədir və özlərini yorurlar. Var, var. Düşməyək də aşağı. Orxan və Anarda da vəziyyət eynidir. Onlar da istiqaməti bildirmək üçün verilən cihazdan istifadə etməyərək kör-köranə hədəf axtarırlar. Və elə ona görə iki qrup təxminən 6 saat ərzində üçüncü hədəfin axtarışındadır. Getmirə yaxlamış yerim. Döyürə yaxlamış. Hə? Dərəmi. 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 Qabaqda da dövür. Bu üç də biz tapsaq. Siyo. Nənə? Hanı göl? İttir onu tercih etmiyor. Deməli 100. 113 idi.
Neçə idi? 110, 113 idi. Təxmini. 90. Samit. İki məkan hardasa. Ağlınıza gəlir ki, bax burada da ola bilər. Eyni zamanda arxada bir qayalıq bir yeri var, orada da ola bilər. Amma biz qərarlaşdıq ki, birinci bura qalxacaq. Nəyə görə? Çünki bizim rəqib komanda qulağın arxa tərəfindədir. Biz bura qalxmalıyıq, həmin yerə baxmalıyıq. Əgər orada olmazsa, biz o tərəfə doğru getməliyik və hardasa fikirləşirik ki, 90% inşallah tapacaq. Hansıydı o? Yox et bələ. Oxş. Ha? Tezlə göstərəmək. Artıq axşam düşməyə yaxınlaşır. Amma iştirakçılar hələ də üçüncü hədəf axtarışındadırlar. Fiziki yorğunluq və əsəb öz sözünü deyir. Orxanla Anar missiyanı tərk etmək haqda düşünürlər. Haqsızlıq deyin. Beyzli nə oynayın? Belli də oyunu var. Canımız sıxdı yüz yollarda. Belə gizləmək olmaz axı. Biz nə kəşfiyyat çəyək bilmirəm, biz əlimi nəsə axtanıq. İşarə bayraq qoyardılar, əmin mi? Mən axı bilmirəm anadını verəm. 7 oldu. Amma sonda yenə də hədəfə doğru irəlləməyə qərar verdilər. Mən yaxınlaşmağımızı istəyirəm. Az qalır. İnşallah yanılmarıq. Deyəsən, üçüncü hədəf yaxındadır. Tez gəl. Daşlardı sənə. Daşlardı. Hayır, daşdı. Sən əymişəm, parlama. Buralarda olma. Dey, bura bax. Tapdı! Axır ki. Yes! Və qələbə bizimlədir. Üçüncü şifrə kodu və sonuncu dördüncü hədəfin istiqaməti tapıldı.
Ha. Mən Nəbizad Orxan. Şəkinin kanalı televiziyasında çalışıram. Operator vəzifəsində çalışıram. Qalib olmaqdır. Sağ olun və sağ ol. Artıq gecə düşür. Orxanla Anar rəqibləri Vüqar və Elvinlə bir yerdədilər. Axı, əlimə batır, axı, nətəyə çəkim mən bunu. Bir dəqiqə burada taxtı var, taxtdan qoyaq, dur əsas. Taxtı deyil, burada taxtı var. Qaç mənə yağım basın. Ayağı bas məndə. O taxta. Bas, bas. Əla, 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 əla. Olur, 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 olur. Şey, olur. İşte, bax belə. Artıq ikinci gecədir ki, biz bax bu meşədəyik. Yarışda iştirak edən uşaqlarla bir yerdə, amma onlar bizdən çox-çox aralıdadılar. Dəqiq yerlərini bilməsək də təxmini monitorla izləyirik, bilirik ki, hansı istiqamətdədirlər. Görürsünüz də bizi, biz də əlimizdə bax külləmə kartofdur, od qalamışıq. Əlimizdə olan imkanlardan, azuqələrdən istifadə edirik, amma hər halda Xəzər bəy, onlar deyən ki, azuqələri qutarıb, bu qədər də insafsızlıq eləməyimiz biraz düzgün olmaz mənə elə gəlir. Sizin fikirləriniz? Mənim fikrimcə olar artıq monitordan da izlədiyimiz kimi, həqiqətən təmiz yoldurlar, artıq ikinci gecədir ki, onlar demək olar ki, təbiətin ən çətin şəraitində mübarizə aparırlar. Sözün açığı yaşama uğrunda ki, onlar mübarizə aparırlar. Doğru. Yarış yaddan çıxır. Yarış deyil, bu yaşama uğrunda. Yəni bizim özümüz də göz qabağındadır. Havanın da bu qədər soyuq olduğunu nəzərə alsaq, biz hələ burada kiçik bir tonqal qalmışıq, amma inandırım ki, bu tonqalın da heç faydası olmur o qədər də. Yüngülcək deyəmək var ki, biz özümüzü alladırıq, belə deyək. Amma hər halda bu allatmanın da az da olsa bizə faydası olur, amma uşaqlardan doğrudan da nigaranıq, çünki... Deyirəm, məşəb qarşıqlarını zətdim. Mən də fikirləşəm, bəli, kartof burada hazır varımızdır. Mənə deyərik ki, bizim Mənə də gəlir ki, yola düşməyin vaxtıdır. Təxmini istiqamətlərini bilirik. İnşallah ki, gedib taparıq. Demək olar, səhərdən aç susuq. Amma buna baxmayaraq bizim bir missiyamız var. O da bu gecə çox çətin olacaq. İştirakçılar üçüncü hədəfin yerində uca bir zirvədə gecələməyə düşünürlər. Hal-hazırda biz yarışlara doğru irəliyirik, təxmini yerlərini bilirik. Çünki monitordan izləyirəm, yəni təxmini bilə bilərik, şoferin köməkliyi ilə yəqin gedib onlara çata biləcəyik. Amma inandırım sizi ki, yollar o qədər əyri-öyrü, yəni aydın məsələdir ki, dağın ətəyindəyiksə yollar belə də olmalıydı. İndi uşaqların əziyyət çəkdiyini təsəvvür edirəm, monitor vasitəsilə izləyirəm, doğrudan da üşüyürlər. Bir şey mənim cəhətindən artıq maraqlıdır ki, biz indi onlara yanlarına gəlib çatanda onlar hansı sevinç içərisində olacaqlar, görürsünüz necə yollardan keçirik, onlar hansı sevinç içində olacaqlar, mən bunu təsəvvür edirəm, artıq biz yaxınlaşırıq. Mən onların reaksiyalarını görmək istəyirəm. Monitordan izləyirəm, amma real həyata aldım onların reaksiyalarını görmək istəyirəm. Artıq yaxınlaşırıq, yaxınlaşırıq. Biz yerə çatdıq. Aşağılar üstünə necə istəyirsiniz? Əngəlinizi görürük, əngəlinizi biz sizi izləyirik, görürük ki, bu təpədəyik, dağdayıq elə Xəzər bəyin ikimizdə hər an sizi izləyirik, yəni gözümüzün önündə sizə amma görürəm ki, doğrudan da üşüyürsünüz. Nəyini çatmır? Azüqəniz. Onu mən bilirim, çox gözəl bir zəmsində. Suyunuz çatmır, azüqəniz çatmır. Bunu bilirsiniz ki, mən sizi ilə şərt, biz şərt kəsmişdik elə, deyilmi? Oyun başlarında biz sizinlə şərt kəsdik ki, bu çətinliklər olacaq, yəni bu başdan dedik və azüqəni də sizə verdik ki, onlar qənaətlə istifadə edin. Boşa düşürəm, qənaətlə istifadə eləmişsiniz, amma hər halda bitdi, bir də nə edək? Biz də fikirləşdik Xəzər bəylə ki, bu qədər biraz çətinlik sizə
biraz artıq oldu. Başa düşürəm, siz peşəkar deyilsiniz. Siz sadəcə olaraq sıravi bir vətəndaşsınız və öhdəsindən çox məharətlə gəlirsiniz. Biz də siz çəkdiyiniz əziyyəti eyni cürə Xəzər bəylə çəkirik və fikirləşdik ki, sizə azuqə gətirək. Amma azuqə də o fikirləşdiyiniz qədər də geniş bir şey deyil. Biz sizə kartof gətirmişik. Bəs eləyəcək? Amma bu kartof yerdə olmaz. Kimin özünüz bişirir? Sizə gələr. Eləyər, eləyər. Artıq tonqalınızı da qaladınız. İndi mənə elə gəlir, bəzi kartoflar artıq bişmiş olar. Yoxlaya bilərsiniz özünüz. Hər halda biz az da olsa o kartoflardan dadmışıq. Siz baxın, sizi biraz özünüzü yeməyinizi təmin edin. Əslində bu ocaq qalamağın bilirsiniz də, yəqin bir tərəfində də sizin üstünlüyü var ki, həm istilik verir sizə, həm də ki, burada ya vəhşi heyvanlardan, çaqqallardan, canavarlardan qoruyur. O, çünki vəhşi heyvanların demək olar ki, hamısı oddan qaçırlar, qorxurlar. Işıqdan, oddan qorxurlar, çəkinirlər. Odur ki, çalışın tonqalı söndürməyin və tonqalınızı yandırın və gecə də yatanda, yəni gözünüzdə bilirsiniz ki, heç olmasa saatla qarol çəkin. Bu sınaqdan keçən adamın, mən əmin edirəm ki, gələcəkdə heç bir qorxusu işlərdən olmayacaq. Bu əngəli keçə bilən adamın qarşısında həyatda heç bir əngəl artıq dura bilməyəcək. Odur ki, böyük bir məktəbdir. Yaddaşınıza da bayaq qeyd elədim ki, həqiqə olunacaq bunlar hamısı və gələcəkdə bunu çox böyük bir sevinclə, böyük bir iftixarla ətrafınızdakı dostlarınıza danışacağız və bəlkə də gələcəkdə bu dördünüz də baba olacaqsınız və nəvələrinizə oturub bunu bir-bir danışacaqsınız, onlara da çox maraqlı gələcək. Odur ki, danışanda elə danışasınız ki, qoy sizi qəhrəman kimi görsünlər, hansısa bir çaqqaldan qorxub qaçan kimi yox. Və bir kəlmə ilə missiya davam edir.